Məşuqun adəti naz eləməkdirsə, aşiqin adəti naz çəkməkdir. Bu, irfanın əsas istiqamətlərindən biridir. Naz eləmək insan üçün zəruri bir xüsusiyyətdir, bir keyfiyyətdir. İnsanın özünə dəyər verməsinin nəticəsidir. Öz qiymətini bilən insanlar naz eləyə bilir. İnsan nəyin nazını çəkməlidir, nəyə naz eləməlidir, Həzrət Əli buna işarə edir. Möminlərdən danışır. Təqvalı insanlar necə olur? Əradət humud dünya fələm yuriduha. Buyurur ki, dünya onları istəyir, arzulayır. Onlar dünyanı arzulamır. Dünya bunlara can atır. Bunlar dünyaya meyllənmir. Ondan sonra buyurur ki, və əsərət hum fəfədəv ənfusəhum minha. Dünya bunları əsir eləyir. Bunlar öz canını fidyə verib dünyadan azad olurlar. Dünya hey dolanır bunların ayağına. Bunları saxlayır, çəkmək istəyir özünə, bunlar dünyanın əlindən çıxırlar. Dünyanın əlindən çıxırlar və dünyaya etinasızdırlar bu insanlar. Yəni, sadə dillə desək, təqvalı adamlar dünyaya naz eləyirlər. Bu sözün məğzi, bu hədisin mənası budur. Keçən dəfə dünyanın mahiyyətindən danışdıq, dünya nədir, nədən ibarətdir. Bu, kəlamın mahiyyəti dünyanın mahiyyəti deyildi, o müqəddimə idi buna. Ki, niyə adam dünyaya naz eləməlidir? Naz zahirən məntiqsiz görünür. Məsələn, belə söz deyilə, ya hədir, ya yoxdur, nə naz eləyirsən? Hə, ya yox? Hər bir münasibətdə bunu deyirlər. Amma məntiqsiz görünsə də naz eləməyin özünün bir məntiqi var. Bir adam bir şeyə naz eləyirsə, o demək deyil, ona ehtiyacı yoxdur. Bütün təqvalı adamların da dünyaya ehtiyacı var. Dünyadan nəsə istifadə edirlər, bəhrələnirlər. Bütün insanlar dünyadan müəyyən həddə qədər istifadə etməlidir, bəhrələnməlidir. Dünyadan ləzzət də alır mömin adamlar, təqvalı insanlar. Amma həm də naz eləyirlər. Həm naz eləyir, həm ləzzət alır. İzzətlə qəbul eləyir dünyanı. Zirəng adamlardır bunlar. Həm izzətini qoruyur, həm də dünyadan bəhrələnir. Bir var zəlli olasan dünyanın qabağında, onsuz da sənə yetişəcək neymət sənə gəlir. Baxır, onu necə qəbul edirsən. Üstünə hücum çəkirsən ya çəkinirsən, o sənin dalınca sürünür. Bu çox mühüm xüsusiyyətlərdən biridir, çox mühüm. Başqalarının özünü öldürdüyü dünyaya bunlar etina eləmir. Başqalarının hər yola əl atıb onu əldə eləməyə çalışan dünyaya bunlar barmaq arası baxır, gözünün ucu ilə baxmır. Belə olanda bilirsiniz xüsusiyyət nədir? Dünya gəlir, tökülür adamın ayaqlarına. Bir insan dünyaya naz eləməsə dəyərsiz adamdır. Özündə dəyərsizliyi hiss eləyir. Adam özündə natamamlıq hiss eləyəndə dünyanı özündən böyük görməyə başlayır. Onu özündən aşağı görən insanlar izzətli yaşayır və onsuz da qismətini yiyir. Amma izzətlə yiyir, ləzzətlə yiyir. Daha yaxşı faydalanır onunla. Naz eləyin biraz. Çünki siz dəyərlisiniz. Siz çox qiymətlisiniz. Ən böyük bədbəxtlik insan özünü dəyərsiz görməyindədir. Mən sizə bunu dəfələrlə demişəm bu xütbələrdə ki, Allah bütün peyğəmbərlərini bizə tərəf ona görə göndərib ki, ged onlara başa sal ki, siz çox qiymətlisiniz. Bizim Allahımız belədir. Deyim, mən səni xəlq eləmişəm, kainatın padşahısan, şahısan, özü şah kimi apar, özü əsir kimi aparma. Peyğəmbərlər gəlir bizə yüksək qiymət qoyur. Biz deyirik ki, yox, mən özümü aşağılayacağım. Biz insanlar yəni. Kiməsə indi özünə aid eləyə bilər, eləməyə bilər, amma insanın faciəsi budur. İnsanın faciəsi budur ki, Allah bütün kitablar vasitəsilə insana başa salmaq istəyir bir cümləni ki, sən çox qiymətlisən, qiymətini bil. İnsanın özünə dəyər verməyi iffətdir, paçılıqdır, hörmətdir, izzətdir. Məsələn, adam ki, gözünə nəzarət eləmir, hər nə gəldi ona baxır, o ruhunda bir dilənçilik xisləti var, dünyadan dilənir. Vacib deyil hər şeyə cəhənnəm qorxusundan bizi çəkindirsinləri, insana başa salsınlar ki, bu sənə yaraşmır, bunu başa düşsə kifayətdir, özünə yaraşdırmasın. Bizə ancaq desinlər ki, səni məsələn əzaba salacaq, cəhənnəmə gedəcəksə, onda bəlkə bəzi insanlar ayılsın. Amma Allah istəyir, belə danışmasın bizlə. Ləqəd kərrəmnə bəni Adəm, bu ayə kifayət olmalıdır normal adam üçün. Biz Adəm övladını üstün qərar verdik, dəyərli qərar verdik, hər şey özü və rəva bilmə. Gəlsin qarşıva tökülsün ayağıva, gözünün ucu ilə baxma. Həzrət Əli deyirdi, qarri qeyri, dünya get başqasını aldat. Üç dəfə sənə talaq vermişəm. Kişi şəriətdə belədə qadına üç dəfə talaq versə, boşansa, qadın haram olur ona. Görün, gəlir o sözü harada işlədir. Deyir, mən sənə üç dəfə talaq vermişəm, məni aldada bilməzsən. Və
Ve neticede dünyanın nazla kabul edilen adamlar paradoksal görünə bilər, ama belədir. Dünyanın nazla kabul edilen adamlar dünyadan daha çok ləzzət alır, nəinki dünyaya əsir olan adamlar. Bu bir qaydadır. Sən ki ondan çəkinirsən, o ləzzətlərini atır sənin ayağının altına. Daha çox gücünü səfərbər edir, sənə ləzzət bəxş eləməyəcək. Sən ki dalıca düşdün, xəsisliklə verir, səni alçalda və heç verdiyindən ləzzət də ala bilmirsən. Həmişə nigaransan, narahatsan, nuş canlıqla bir neyməti yiyə də bilmirsən. Bunlar hədislərdən, ayələrdən istifadə etdiyimiz qızıl cümlələrdir. Mənim deyil, mənim cümləm olsa öz adam öz sözünə deyə bilməz qızıl sözdür. Evlilikdə necə adət var? Xanım özünü biraz çəkməlidir. Bu yaxşı bir adətdir əslində. Yəni, məsələn, birinci dəfədən razılaşmadı. Bunların hamısında bir hikmət var. Bu, qadının dəyərini bildirir. Ki, bir qədər qadın öz dəyərini qorusun, saxlasın. İzzətini qorusun, saxlasın. Kişi-qadın münasibətində bu zəruridir. Dünya ilə münasibətdə də hər bir insan belə davranmalıdır. Dünya elçi gəlməlidir insana. İnsan ondan imtina eləməlidir. Gözümüz ilə baxmamalıdır. Mən sizə neçə dəfə demişəm, bir dənə hökum tapın, İslam bizə desin ki, kasıb yaşa. Kasıblar kimi yaşa deyir. Zəngin ol, gözü tox yaşa. Çox qazan, çox qazan. Aza qan ol, başqalarına xərclə. Bunu deyir. Bu yaxşı bir şeydir. Amma necə istifadə edirsən, o önəmlidir. Hamı onsuz da dünyadan öz payından istifadə edəcək. Mühüm olan ona yanaşmandır sənin. İşdə uğur qazanmanın nəticəsi də budur. Çünki adam dünyaya əsir olanda beyni təmərküzləşə bilmir, fokuslana bilmir, düzgün qərarlar vermir, istirab içində olur. Amma aram adam ağlı başındadır, hesab kitabı da düz olur.